Va aleykum salam wa rahmatullahi wa barakatuh. Sual onur. Agar bir qadın hicab bağlamırsa onun əri məsuliyyət daşıyırmı onun hicab bağlamadığına görə? Sualın cavabına gəldikdə. Elhamdülillahi vahde və səlatu və salamun ala man la nabiya ba'de amma ba'd. Dəyərlim müsəlmanlar bir qadın istər hicab olsun, istər digər hər hansı bir günahlar olsun ki, o günah cəmiyyətlə əlaqəsi var. Əlbəttə ki, onun həyat yoldaşı, əri ondan məsuliyyət daşıyır. Bu bunun üçün qanunlardan əvvəl qanunlardan əvvəl öz içimizdəki köksümüzə öz qəlbimizdəki hökmlərə baxsaq görəcəyik ki istənilən bir hadisə baş verəndə bir qadınla kişilər birinci düşünürlər onun həyat yoldaşına bunu demək lazımdır. Deməli bizim fitrətimizdə, genimizdə bu yatır ki bir Qadının şikayəti onun həyat yoldaşına olunur. Əgər evli deyilsə, atasına, atası yoxdursa, qardaşına şikayət olunur. Bəli, bir qadınla bir kişi məsuliyyət daşıyır. O ya onun subayıdırsa, atasıdır, ya qardaşı, evlidirsə, həyat yoldaşı ondan məsuliyyət daşıyır. Bu helebes değil. Bunu alemlerin Rabbi olan Allah subhanahu Kur'an-ı Kerim'de böyle emretmiştir. Euzu billahi mineşşeytanirracim. Er-ricalu kavvamun ale'n-nisa' bima faddala Allahu ba'dahum ala ba'd ve bima anfaku min amwalihim. Allah bu antala en An Nisa suresi 34. ayada buyurur. Kişiler kadınlar üzerinde söz sahibidirler. Allah sizin bazınızı bazinizden bazınızı bezinizin üzerinde üstünlük teşkil ettirir. Yani söz sahibi ettirir. sözdə üstünlük verir bəzənizə. Bax burada ayanın əvvəlində kişilər qadınlar üzərində söz sahibidir dedi. Qavvamun sözünü təfsirçilərdən Əs-Sadi deyir qavvamun yəni söz sahibi nə məna verir? Yəni Allahın əmr etdiyi işlərin icra etməsində Allah Subhanahu taala o kişidən hesab alacaq. Kişidən hesab alacaq ki, sənin həyat yoldaşın namaza durmurdu. O namaz qılmırdı. Sən niyə buna göz yumurdun? O Allahın əmr etdiyi hicaba girmədi. Sən niyə belə düşündün ki, özü bilər öz rəbbilə? Axı sən məsuliyyət daşıyırsan. Bəli, kişi onun hesabını verəcək. Bu ayə ilə və hədislə də öz təsbitini tapmışdır ki, bəli, məsuliyyət daşıyır dəyərli müsəlman. Bunu e, boynumuzdan qaçıra bilmərik. Axı Allah Subhanahu ilə Qurani Kərimdə həm də Əhsab surəsinin 59-cu ayədə belə buyurmuşdur. Ya ayyuhan nabi Kul izwajike ve banatik ve nisa'il mu'minin yudunina alayhin min jalabi bihin Ey Allah'ın Nebisi bak hala nebiye deyir. Muhammed sallallahu aleyhi ve sellem Ey Allah'ın Nebisi hayat yoldaşlarına ve kızlarına de ve müminler de Müəminlərin də həyat yoldaşlarına deyə öz çarşablarını üzlərinə örtsünlər. Çarşabları ilə başlarını, özlərini örtsünlər. Bəli, deməli ayədə Allah Subhanahu taala kişiyə əmr edir. Yəni Hz. Muhammad sallallahu alayhi və sallama və mömin kişilərə əmr edir ki, qadınlarınızın başını örtdürün. Bəli, bu əmirdir çiçi ya, olan əmirdir. Çiçi bunun hesabını verəcək. Özü bilər deyil. Necə özü bilər ki? O sənin həyat yoldaşındır. O sənin övladının anasıdır. Onun atası sənə onu verib ki, onun namusunu, qeyrətini və ehtiyaclarını, geyiminə ödiyəsən. Bütün bunları ödəmək sənin borcundur və onun içində onun örtünməsi də niyəsən razı olmalısan ki sənin həyat yoldaşına Allah Subhanahu taala əzab versin axirətdə. Hisabı olmayan qadınlara hansı əzab veriləcək? O qadın bilirmi bunu? Heç əvvəlan heç qadın bunun kişinin məsuliyyətinin dairəsindən qırağa çıxıb birinci özü barəsində düşünməlidir. O qadın buna görə əzab çəkəcək. Kimsə inana bilər ki, hicaba görə əzab verilməz. Ondan cahilliyi yoxdur. İsti, çox qızmar Ərəb ölkəsində 60 dərəcə istilik olan bir ölkədə qadınlar niqabın altında nə olduğunu, kim olduğunu atası, həyat yoldaşı bilmirdi ki, bu niqabın altında kimdir. O qadına xoş idimi? O istidə nəfəs ala bilmirdilər, nəfəs ala bilmirdilər. Amma onlar niqabın altından çıxmadılar. Niyə? Çünki onlara onları hansı əzab gözləyir, onu bilirdilər. Əzabdan da əvvəl Allaha mı qarşı çıxarlar? Sənin Rəbbin səndən hicab tələb edir, ey qadın. Sən necə bunu taxmazsın? Sən necə buna bahana gətirirsən? İş yerini? Cəmahat səni nə deyər onu? Subhanallah. Bəs ölüm mələyi sənin canını alanda necə olar? Bəs Allahın zəbanələri göstərdiyin o dəriyə damğa basanda necə olar? Bu doğru deildir. Həqiqətən doğru deildir. Qadınlar bizim namusumuz, qeyrətimizdir. Ola bilsin qadın bu məsələni ciddiliyinə varmasın. Kişi onun həyat yoldaşı ya atası ya qardaşı ona elə hadisələri danışmalıdır ki, elə ciddi məsələləri danışmalıdır ki, onun nə gözlədiyini bilsin və həman örtünsün. Örtün ey qadın. Vallahi bunun çox şiddətli əzabı vardır. Bəli, Allahın rəsulu İbni Omar radıyallahu anhu'nun rabayet ettiği hadiste böyle buyurur. Ela kullakum ra'in ve kullakum mas'ulun an ra'iyyatihi ve ar-racul ra'in ala ahli beytihi ve huve mas'ulun anhum muttafakun aleyh Hadisi bütün imamlar rivayet etmiştirler. Bu hadiste Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurur. Hər kəs idarə edicidir. Sizin hər biriniz məsuliyyət daşıyırsınız. Hədis davam edir və sonra deyir: "Kişi öz əhl-i beytindən məsuliyyət daşır." Ona görə sual olunacaq. Məsuliyyət sözü ərəb sözüdür. Məsul, yəni sual olunacaq məsul sual olunacaq adam. Yəni sən sual olunacaqsan kimə? ailənə görə və ya hütə vəzifənə görə və ya hütə ki öz bədəninin sağlamlığına görə. Bəli, deməli hər kəs məsuldur. Deməli hər kəs bir şeyin hesabını verəcək. O hadisdə Allahın Resulü sallallahu alayhi və sallam qadına qadınsın deyir ki, qadın kişinin evə gətirdiklərindən məsuldur. Yəni hesaba çəkiləcək. Kişinin evə gətirdiyini nə etdin? Onun övladlarına yetişdirdinmi onu, yoxsa onu zayiatdin? Və sonra kişiyə deyilir ki, kişi öz həyat yoldaşının və ailə üzvlərinin hesabını verəcək. Hesabı budur, Allahın əmr etdiyini etmirsə O qadın özünə görə öz cəzasını çəkəcək. Amma kişi də ona ona bunu ödətmədiyi üçün, üzərinə düşmədiyi üçün, təstəss ona bunu xatırlatmadığı üçün, bəli, kişi də o məsuliyyəti daşıyır. E, və burada, eee, itaat olunmasa, itaat olunmasa, e, məzəb imamlarından İmam Əbu Hanifa deyib ki, boşamalıdır. Bunu İmam Abu Hanifa ciddi olaraq üzərinə düşüb deyimişdir. Onu boşamalıdır və onu niqahında saxlaya bilməz. Amma digər imamlar isə, məsələn, Şeyx Useymin e, burada deyir ki, çalış, ciddi nəsihət et. Nəsihəti də Allah Subhanahu Taala deyən kimi et. Allah Subhanahu Taala axı demişdir, qadınlar e, sizin sözünüzə qulaq asmadıqda onlar e, onları nəsihət edin bir birinci mərhələ nəsihətdir. Yəni ayədə, hədisdə cəhənnəmdə ona veriləcək azabdan danış, onu başa sal, inandır, sevdir, hədiyyə ver, nə edirsənsə et, onu inandır, onu xilas et oddan, alovdan. Xilas et, çalış xilas olsun. Yəni hər kəsin xarakteri dəyişkəndir, onun standartı yoxdur dəvətin standartı yoxdur. Dəvət hər kəsə görə dəyişir. İnsan vardır, onu qorxutmaq lazımdır. İnsan vardır, onu sevdirmək lazımdır. İnsan vardır ki, ona sübut lazımdır. Bəli, sən bilməlisən ki, həyat yoldaşına nəyə ehtiyacı var. Onun ehtiyacı ilə onu ona inandır bunu, inandır. Və sonra deyir, e, əgər bu mərhələ keçmədisə, bu mərhələ çəsmədisə o zaman yatağı ayır. Yatağı ayır. Yatağı ayır nə deməkdir? Yatağı ayır bizim bu günkü demokratik ölkələrdə yaşayan müsəlman kişilərinə aid deyil. Ona görə əstəğfurullah aid deyil. Cürət edib deyirəm ki, yəni əksər əksər müsəlmanlar bu cür ölkələrdə bir qadınlıdı. Bir qadınlı kişi yatağı ayırarsa, o artıq özünə cəza vermiş olur. Amma İslam qanunlarında 2, 3, 4 qadınlı şiilərdə bəli, yatağı ayıranda qadın əzazadır. Burada cəza hökmən deildir, yəni insan təbii ehtiyacına görə cəza çəksin. Onu qadınlar bilir. Onu qadınlar bilir ki, o cəza nə cəzadır. O bilir ki, o qısqancılıq cəzasıdır. Qadın qısqancılıq cəzasını çəkir ki, e, məndən incidiyini digər zövcələri biləcək, digər qadınlar biləcək ki, e, mənim ailədə problemim var, söz-söhbətim var. Bax, beləcə qadın özünü incimiş bilir və özünü islah edir ki, ən azı, ən azı sirrim qarağa çıxmasın. Bax, bu onun cəzasıdır. Bəli. Dəyərli müsəlmanlar, yəni kişi məsuliyyət daşıyır, hökmən məsuliyyət daşıyır. Elə şey ola bilməz ki, bir ömür qadın Allah'a itaat etmir və kişi də özü bilər deyə və birlikdə məsul yaşayır və özü ö, düşünür ki, o öz hesabını verəcək, mən öz hesabıma. Xeyr, o öz hesabını verəcək. Kişi isə həm onun hesabını həm öz hesabını verəcək. Çünki məsulsan. Bəli, Allah Subhanahu taala qadınlarımıza və bizə hidayət versin və Allah Subhanahu taalanın əmrlərinin nə qədər bizim üçün həyatımız üçün əhəmiyyətli e, olduğunu çaşı ki bizə inandırsın. Çünki biz onun nə qədər bizim üçün əhəmiyyətli olduğunu bilsək, biz biləcəyik ki, Allah Subhanahu taala bizə cəza verməyib bəzi əmirlərində qadına hicab taxmasında, kişiyə saqqal saxlamasında, e, oruç tutmasında, cihad etmesində bu əziyyət deyil insanlara. Bu insanlara mərhəmətdir. Çünki bunun ağibəti cənnətdir. O qadın cənnəti bir göz qırpımında görsə, inanın ki, o hicabla razılaşmaz, heç niqabla da razılaşmaz. O evindən çölə çıxmaz. Çünki cənnətin nə olduğunu bilsə, o heç çölə ayaq qoymaz. Əgər hicab təxa bilmirsə, o evindən çölə çıxmaz, heç bayramlarda çıxmaz çölə. Bəli, təəssüflər olsun ki, nə qadınlarımız, nə özümüz bu məsələdə, bu məsələdəki imanda zəifliyimiz vardır. Çünki bizim də bu məsələdə, yəni təkcə qadınların üzərinə düşmür. Yəni çişinin özünün o düşüncəsi ki, imanı ki olsa bu hansı neməti əlindən verir? Sənin həyat yoldaşın. Həyat yoldaşın kimdir? Sənin sevdiğin və övladının anası namusunu, qeyrətini necə qoruyursan, canını verərsən onun namusunu qorumaq üçün. Yəni insan gözünü qırpmadan ailəsini qorumaq üçün əlindən gələni eləyər. Baş nəz olur ki, onu onu alova salıb çıxardacaqlar. Dərisi töküləcək. Həmin hissənə ki göstərirdi, od basacaqlar və onun səsinə, fəryadına sən özün bilərsən deyəcəksənmi? Əsla deməsən. Elə ona görə də üzərində öz üzərində tətbiq apar. Özünü dində o qədər möhkəm et ki, ey həmin kişi Sən dində o qədər möhkəm ol ki, bəlkə sənin həyat yoldaşın elə sənə baxıb utandır. Yəni bəlkə sənə baxıb utandır ki, yəni bu qədər Allahdan qorxur. Əlbətt bunda o dəlillər, o sübutlar var ki, bu qədər Allahdan qorxur. Gece namazlarına durur. Oruc vaxtı oruclarını tutur, həftə oruclarını tutur. Ələnə bir şey düşdü, Allah üçün sadəqə verir. Deməli bu qorxur. Deməli bir şey bilir və onun imanı artar və sevgisi artar. Qadının elmi harda olur ki? Qadın da həyat yoldaşından götürür, atasından, qardaşından öyrənir. Çünki kişilər çöldədir, kişilər bunu öyrənir adətən. Qadının öyrəndiyi nədir? Mətbəx qanunları, kimlər nə geyindi? Yəni amma az kişi belə deyir ki, daha çox çöldədir, dərslərdə olur, iştirak edir. Bəli, dəyərli müsəlman, sən məsuliyyət daşıyırsan. Həyat yoldaşını əgər Hələ də hicaba girməyibsə, sən bilginən ki, sənin özün, özügün nöqsanların çoxdur. Allah Subhanahu taala bizi hidayət etsin. E, və bunun üçün e, birbaşa onu boş boşamağı düşünməkdən əsə onu islah etməyi düşün. Walilmu inda Allah Taala va axiru da'wana anil hamdu lillahi rabbil alamin. Assalamu alaykum. ورحمه الله وبركاته